Moldova və Ukrayna Avropa İttifaqına namizədi statusunu heç bir tövsiyə yerinə yetirmədən bonus kimi əldə edib. Bunu Gürcüstanın başnaziri İrakli Qaribaşvili Avropa İttifaqının xarici siyasət və təhlükəsizlik məsələləri üzrə ali nümayəndəsi Josep Borrell-la birgə mətbuat konfransında deyib. Başnazir qeyd edib ki, Gürcüstan prosesin çətin olduğunu başa düşür. Avropa İttifaqının ötən ilki qərarını isə əsaslı hesab etmək olmaz. O bildirib ki, Gürcüstana ilin sonuna dək namizəd statusu verilməlidir. Esariz.